Bax, Qədir, burada dairəvi yol ayrıcı nişanı var. Görürsən, 4.3 nişanı. Və o deməkdir ki, dairənin içərisindəkilər üstündür. Biz səninlə dairəyə daxil olacağıq. Bura 3-cü mikrorayon dairəsidir. Sağa dönmək istəsəydik biz buradan. Bax, 40-40 xətti görürsən. Qaldır, zəhmət olmasa qaldır. Davam elə, davam. 40-40 xətdən daxil olaraq sağa dönə bilərik. Çünki avtobus olardı. Sağa dönmək məqsədində 40-40 xətdən daxil olmaq olar. İndi isə biz sağa dönmürük, dairəyə fırlanacağıq. Gəl, solumuzu gözləmək şərti ilə. Baxacağıq solumuza. Bəli, bəli, o istiqamətə gedəcəyik. Biraz get qarşıya. Hissə, o gedir sən də gəlirsən. Bax, indi solunu gözlə Qədir. Görsən necə axın gəlir. Tələsmirsən, tələsmirsən. Bax, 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 Mercedes-in sonra sürə bilərsən. Ağ maşın da gəldi, avtobus da gəldi. Diqqətli olacağıq, tələsmirik. Yol onlarındır. Bax, Prius'dan sonra sür. Oldu, gecikmə. Sür, davam elə, davam elə. İndi sol dönmüş işığını yandı, düzdür. Qaydalara əsasən davam elə, davam elə. Sür, davam elə, qaz ver biraz. Qaydalara əsasən fırlanarkən sol yandırmaq lazım deyil. Amma buradan elə bilməsinlər ki, biz sağa çıxacağıq deyə, ona görə sol yandırmış, bilsinlər fırlanaraq. Bir dövrədə vurarsan Qədir, oldu mu? Davam elə, biraz artır, biraz artır. Bax, geciksən, operativlik göstərib, bax, görsən nəqliyyat vasitələri girir və sənə bax, görsən maneçilədir. Davam elə. Afərin sənə. Bax, buradan birbaşa sağa çıxa bilməzsən Qədir. Dairənin içərisində olmaz. Biz indi fırlanacağıq. Dairədən çıxarkən əvvəlcə sağ zolumuzu tutar, sonra çıxar. Oldu dostum? Üçüncü mikrorayon dairəsindəyik. Üçün kurğu deyirlər adətən. Üzü Əcəmi istiqamətinə gedir, amma biz hələ ora getmirik. Dairə dövrələr biraz artır. Qədir, bax, hamı səni gözləyir. Gecikirsən. İndi bax dostum, yavaş-yavaş uzaqlaş dairədən. Sağını yandır dostum. Yandır sağını, cəld. Cəld, cəld, cəld. Aysan. Gəl bax. Davam, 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 davam. Ay seni yaşa. Bax buradan. Buradan gedəcəyik. Şimdi çatıra bildin dostum. Bax, bayaq dairənin içində gördün, fırlandıq dövrələdik. Sən dairənin tən içərisindən ehtiyatlı ol. Tən içərisindən çıxa bilməzdin sağa doğru. Gördün? Gəldi o çıxmamışdan öncə burada nəsə çuxur olmalı. Azalt sürətini, azalt, azalt. Görürsən nə bərbad günlərdə yolun örtüyü. Davam elə. İndi isə lap qarşıdan sağa gələcək. Oldu. Onu deyirdim. Dairədən çıxarkən birbaşa dairənin içərisindən sağa çıxmaq olmaz. Sağa doğru zolanı dəyişməlisən, yan almalısan, daha sonra çıxmalısan. İndi qarşıdan da dönək, sonra mən çəkiliş dayandıracağam, amma dərsimiz davam edir. Gəl, biraz azalt. Görürsən, bu avtomobil bilmir nə etmək istəyir. Gəh dayanmaq istəyir sağda, gəh getmək istəyir. Sağa dönmüş işığını yandır. Öz zolana davam elə. İndi bax, hal-hazırda sağda boşluq var, yox. Bax, gözün tutublar zolanımızı. Gəl. Davam elə biraz da. Bax dostum, orada sağda nişanlar var. Görürsün, bilməm, işte düşməli. Yol ver nişanı var. Yəni soldan gələnlərə yol verəcəksən. Bırax tormozunu, tormozunu bırax Qədir. Get, day day, get Qədir. Bax sağda da avtomobil var. Bax dön, Qədir. Buranın indi sənin sağında maneələr vardı. O velosipedçi ağsaqqal var idi, nə bilim, daha sonra o mikroavtobus var idi. Elə olduqda nə edirsən? Kənar sağ zola tursan, sükanı döndürə azalt, azalt. Görürsən dönəcək. Sükanı yavaş-yavaş çevirirsən, trayektoriya kəsişməsə gözləməyə ehtiyac yoxdur. Oldu. Solun yanında biz o sola keçiyorum. Yandır, keç. Bax dostum. O maşını buraxdın. Asta-asta keçirsən bax. Gəl, gəl, keç. Davam elə. Düz gedəcəyik yoxsa necə? Düz gedəcəyik, qarşıdan dairəyə dönəcəyik. Kurbuya girib Hə, girəcəyik. Hə. Çıx qardaş, sənə şərait yaratmışıq, çıx. Kurbuya girib yeni Esenboğa keçdiniz, değil mi? Deyəcəm sən. Səbirli ol da Qədir. Mən sənə komanda verdim, onu eləyərsən. Oldu, davam elə. Davam elə. Bax, işıq görsən, işıqfora bax. Artıq qırmızı yandı. Deməli, sürətimizi də alacağıq. Bax, dostum, biraz da get qarşıya. İnsanlardan ehtiyatlı olaraq, bax. Görürsən, insanlar necə keçir. Ehtiyatlı olacağıq, gəl qarşıya. Bax, niyə o zola keçdirməliyim? Ola bilərdi ki, ya burada dayanardıq, sola dönənlərə maneçilik eləyərdik. Ona görə orta zola saldım səni. İndi dostum, işıqforun yaşıl işığı yanında asta-asta, yəni solunu buraxaraq keçəcəksən sol zola, girəcəyik körpünün altına. Oradan isə beyaz sənin Azərsu tərəfə getdik, eləmi? İndi Zərdabi tərəfə gedəcəyik. Oldu? Dönəcəyik, gəlib bax Zərdabi tərəfə gedəcəyik. Oldu dostum? Tələsmə, məsafəni qoru. Çox yaxınlaşmanın mənası yoxdur. 20 yanvardayıq hal-hazırda. Sağımda 20 yanvar metrosunun çıxışıdır. İndi mən çəkiliş dayandırıram, amma dərsimiz davam edir.